Qobustan rayonunun Ərəbqədim Göydərə avtomobil yolu yenidən qurulub. Yolun ümumi uzunluğu 13 kilometrdir. Layihə çərçivəsində yolun eni 6-7 metrdən 10 metrə qədər genişləndirilib. Müxtəlif diametrli 6 yeni dairəvi su ötürücü boru quraşdırılıb, bir su keçidi inşa edilib. Yol nişanları, məlumat verici lövhələr, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılıb, yol göstərici xətlər çəkilib. Ərəbqədim Göydərə sakinlərinin rahat gediş-gəlişini təmin edəcək, həmçinin Bakı-Şamaxı-Yevlax avtomobil yolu vasitəsilə Respublikamızın istənilən istiqamətinə hərəkət etməyə imkan verəcək avtomobil yolu 2000-dən artıq əhalinin yaşadığı 2 yaşayış məntəqəsinin rayon mərkəzi ilə nəqliyyat əlaqəsinin yaxşılaşdırılması ilə yanaşı, bölgədə iqtisadiyyatın və kənd təsərrüfatının inkişafında da mühüm rol oynayacaq.